Bugün çox ciddi bir mövzu ətrafında biz müzakirə aparırıq. Demokratiya. Demokratiyanı bəziləri anarxiya kimi qəbul ediblər. Özü də biz o demokratiya dərsi deyənlər. Və bugün özünüz görürsünüz ki, bu demokratiya dərsi deyən insanlar artıq mən birinci çıxışımda da dedim ki, istəyirlər ki, bir fon yaratsınlar ki, Azərbaycanda müxalifət seçkilərdə iştirak eləmir. Artıq belə deyək, bütün dünyanı başına götürürlər. Və bunları Baku Sakyanlara aparıb senatda, kongresdə çıxış edən bəzi dairələrdə əmsi uşaqlardan bunları müdafiə edirlər. Bu demokratiyanın özlərini hədəf belə deyək də ata kimi qəbul edənlər. Bu təbii, biz bunları təbii qarşılayırıq. Mən dedim, burada müxalifətdən mən iştirak edirəm. Özdəki burada hökumətin bəzi üzvlərinə qarşı, hökumətin belə deyək, bəzilərinin işlərinə qarşı çox ciddi fikirlər söylüyor. Amma mən çox təəssüf keçirirəm ki, bugün meydanda böyüyüb, meydanda da elə ölənə qədər qalan insanlar bizə dərs keçmək istəyirlər. Nədir indi? Özünü idarə edə bilməyən bu cəbhəçilərin keçmiş bir sədri var idi. İndi bugün baxıram, bizə deyir ki, orada yararsız adamlar oturublar. Bir yerinci yararsız adam özüm sən, ona görə ki, o yararsız adam mən sənin adını çəkməyə utandım. Ona görə ki, sən o azlıqların nümayəndəsən. O, mən bir neçə vaxtı sənin haqqında moratorium elan eləmişdim, demək istəmirdim. Amma çox təəssüf ki, bugün ona məcburam. Ona görə ki, bugün sənin Objektiv TV-yə verdiyin çıxışa mən baxdım. Sən deməli, seçkidə iştirak eləmirsən deyən Azərbaycan xalqı müqayətən mi elan eləməlidir? Və yaxud da ki, götürək, bir də bir xoruz baba var, o Brejnev oxşar, o Həsənov Cəmil deyirlər, nə deyirlər, ermənilərin qaynatası. Bəyəkləri, mən onun çıxışına baxıram, deyir ki, bəs oradakıların əksəriyyətini orada belə deyək, muzlu gətirib çıxardılar. Əzizlərim, siz ağlınızı başınıza top eləyin, başınıza 5-3 nəfər özünüzə bənzər ermənilərlə qohumu olan adamları yığıbsınız, o meydanlarda istəyirsiniz ki, bizə şər böhtan atasınız, buna siz nail olamıyorsunuz. Və siz özünüzü adınızı demokrat qoyanlar bugün Avropadan Azərbaycanda terrorla hədələyən, Azərbaycana da gələcəyi öldürəcəyi, Hacıbəbizə hakimiyyəti dəyişik, dəyəcək insanlara haqq qazandırırsınız. Bir saat bundan qabaq, bir saat bundan qabaq. Bir Gültəkin xanım var, üzr istəyirəm. Gültəkin xanım, sən idin bu hakimiyyətdə Azərbaycanı Avropa Şurasında təmsil edən. Nə oldu indi? Nə oldu sən deyirsən ki, oraya yığışanları rişxəndə ilə yanaşıram? Biz sənə gör nə cür yanaşırıq. Axı mən ayıbdır. Biz sənə dərdi. Mən heç vaxtı dilimə gətirməmişəm. Təbii, demokratiya olan yerdə nöqsan da olacaqdır. Bu cür demokratiyada sizlər kimi insanların beyninə belə deyək, Avropadan, Amerikadan hazırlanmış reseptləri yeritmək istəyirsiniz, bu alınmır. Alınmır deyən indi niyə özünüzü öldürürsünüz? Bu xalq sizə inanmır. Ona görə ki, sizin bir tərəfiniz gedib bağlanır başqa yerlərə. Əgər Avropadan bugün özünü idarə edə bilməyənlərə, dünənləri mən Objektiv TV onların hansısa ki, belə deyək də, Avropadan bizə ot püskürənlərə müsahibə verənlər dedim. Dedim, gəlin milli barışıq elan eləyək. Gedib oturubsuz orada. Sizi orada demişəm ki, öldürəcəklər, məndən tələb edirsiniz, sizə bunu kim dedi? Siz o ermənilər var, o qohumlarınız orada pul verənlər, deyirlər, bizə deyirlər ki, erməni Cəmanə Qaysıdan qəzeti bugün yazır ki, onları biz maliyyələşdirməyə görə gərək eləyək ki, onlar axırda ölsün ki, izitsin. Budur sizin aqibətiniz, simanız budur. Cəmil, sən ağıllı ol, gəl bu xalqa dərs demə, sən özünü idarə eləyə bilmirsən. Sən elə bir adamın yanındasan ki, o adam başdan ağa ufunət iyi verir. Azərbaycan xalqına həqarətlə yanaşır. Mən bu məsələlərə qayıtmaq istəmirdim. Ona görə ki, mənim çoxlu problemlərim var. Siz Azərbaycanda bir demokratik bir prezidentin əlləşiyorsunuz. Mən gəlirəm, Hafiz Hacıyev gəlir. Öləsiniz də sizi bu hakimiyyətdə, elə ölənə qədər o meydanlarda 5-10 nəfərlə sürüləşdiniz. Yazıqsınız, ay mənim əziz xalqım. Siz görürsünüz, sizin haqqınız uğrunda gecə gündüz mən mübarizə aparım. Ünvanımıza müəyyən bunların adamları belə deyək, nə bilim, videolar düzəldirlər, çaxlar düzəldirlər, səs yazırlar, bizə keçməz. Biz haqqı, ədaləti müdafiə edən insanlarıq. Siz bu şərəfini, vicdanını itirmiş insanların ətrafına getməyin. Bir adam Kelçi bəy rəhmətliyə zəhər verir başın içində öldürə. Hörmətli prokuratura nümayəndələri, dəfələrlə sizə müraciət eləmişəm. Niyə bu faktın üstünə açmışsınız? Niyə bunları erməniləri Avropada maliyyələşdirən adamları Azərbaycanda terroran hədələməsinə cavab vermirsiniz? Bunlar da bugün bir saat bundan qabaq Sevinç xanım Amerikadan bunlara tribuna veribdir. Bunlar da bizə həqarətlə yanaşırlar. Orada oturan namizədlər, heçəsi namizəddir. Güya ki, yayın Azərbaycan partiyası bizim hamımızı gətirib burada muzlu quldur kimi. Quldur özümüzsünüz. Siz ermənilərə xidmət edirsiniz. Biz vətənimizə, millətimizə xidmət edirik. Nə istəyirsiniz bu millətdən? Nə veribsiniz, ala bilmirsiniz? Deyin görüm, siz bir komandada olmuşsunuz. Nə elədiniz?
Həsənov Cəmil indi uşaqları, nəvələri ermənilərlə qohumdur, bunun nəvəsi erməyənə getdi, indi biz neylə özümüz saxlayasaq deyilik ki? Ona görə də mən çox təəssüf keçirəm, əziz xalqım, ayılmaq lazımdır. Mən əgər hakimiyyətə mənə səs verir, gətirəkdirsə, koalisyon hökumətə mən getməyə hazıram. Buradakı bu gözəl insanlarla bir yerdə bu dövlətimizi gələcəyə idarə eləmək. Bugünkü ölkə prezidenti çox, belə deyək, biz onun vəkili deyilik, təbii biz rəqibik, amma onun bu dünyada apardığı bu uğurlu işdən də istifadə eləməliyik. Biz bunları kənara qoymamalıyıq. Ona görə də gəlin bu şarlatanlara inanmayın, gəlin o meydanlara gedib özünüzü hara həşirən öldürməyin. Siz Kərimov əlinin yanında nə qədər çox olsanız, o xaricdən o qədər artıq pul alır və xaricdə də saxlayır. Bu qədər həlli sözü. Hörmətli seçicilərimiz, insan hüquqları deyəndə bəziləri düşünürlər ki, şəxsən onlar öz hüquqlarını müdafiə edir. Məsələn, bugün bizim hüquqlarımız pozulursa, biz dinməməliyik, biz onlara cavab verməliyik. Bugün bizim ünvanımıza çox ciddi ittihamlar irəli sürürlər və biz də cavab verəndə deyirlər ki, görürsünüz ki, bunlar bizim hüquqlarımızı pozdu. Belə çıxır ki, bizi söyə bilərlər, bizi təhqir edə bilərlər. Amma bizim hansı ki, bugün Avropada oturanlar və onlara buradan dəstək verənlər, biz ağzımızı açmamalıyıq. Ağzımızı açan kimi bütün dünyanı elə bil, az qalırlar ki, başımıza süsünlər. Biz bu əxlaqsızlara qarşı ciddi mübarizə aparmalıyıq. Onlar düşünməsinlər ki, onlar bizə söyəcəklər, bizdə dayanacaq. Nətər olur ki, bizim şəkillərimizi aparıb Avropada vuranda, bizim hüquqlarımız tapdalanmır. Amma onlara biz cavab verəndə, bu gədələr başlayır axşamatana bizim ünvanımıza, özlərinə xas olan saytlarda, 100 dənə oyunlardan çıxmağa. Mən buna son qoymaq istəyirəm tələbə. Bizim başımızı qatmayın biz namizədləri. Qoyun bu xalqın dərdini, azarını dəyək. Bir neçə gündür mən görüşlərdəyəm. Nə qədər məsələlər qaldırıbdır. Əziz seçicilərim, narahat olmayın. Bugün bizim başımızı o meydan uşaqları qatdı. Bu məsələyə mən məcbur idim cavab verməyə. Ona görə ki, mənim də səsimi götürülür, montaj edirlər. Ondan sonra prezidentin də ünvanına, biz də prezidentin burada müdafiəsi deyilik. Amma o da biz haqqa, ədalətə sökənən bir cəmiyyət qurmalıyıq. Ona görə də biz bunlara cavab vermədikcə bunlar bizim üstümüzə gəlir. Necə olur ki, bunlar deyir ki, əxlaqdan uzaq adamlarda orada oturanlar. Həsənov Cəmil, sən əxlaqsızın birisən, sənin vicdanın, şərəfin yoxdur. Sən əgər gün verdiyin o Sevinc Osman qızına müsahibədə bizi əxlaqdan uzaqlandırsan, sən əxlaqsızın böyüsən, sənin mənəvi haqqın yoxdur bu Azərbaycan çörəyini yeməyə, sənin vicdanın yoxdur. Mən 5 il idi moratorium qoymuşdum, siz gədələr haqqında bir fikir demirdim. Sənə o keçən seçkidə burada döydüm, qovaladım, erməni qohumların qaz qalırdı məni öldürsünlər. Daha bütün Amerikanı qaldırmışdı işte. Qoyun bu millətimizin dərdini, bu hökumətin içində olan bəzi insanların sizlə birliyini açsaq bu xalqın. Siz də onlar kimi bu xalqın başını qatmayın. Ayıbdır sənə, yaraşmır.